Təbriz Əliyev pandemiyadan əvvəl sahibkar kimi fəaliyyət göstərirdi. O, 5 restorana rəhbərlik edirdi. Karantin səbəbindən restoran və kafelərin fəaliyyətini dayandırması onun işlərinə də ciddi təsir edib. Bir müddət işsiz qalan Təbriz Əliyev hazırda səyyar şəkildə corab satışı ilə məşğuldur. O, corab səxlərindən topdan aldığı corabları pərakəndə şəkildə satır. Ağlıma belə bir ideya gəldi ki, mən insanların, hər bir insanın istifadə etdiyi bir şey kəşf eləməliyəm ki, bunu bütün insanlara, topluma sata bilim. Və beləncinə olaraq oturub düşünərək corab satmaq ağlıma gəldi və oturub toptancıları araşdırdım ki, mən bu corabı elə bir qiymətə almalıyam ki və elə bir qiymətə satmalıyam ki, hər bir insan bu corabı alsın və mən satdığım corabdan qazanc əldə edeyim. Və toptancıları araşdıraraq bu corabları topdan tapıb və corab satışına başladım. İlk başlarda belə deyim, corab necə səyyar satış etmədiyim üçün bu mənə çətin gəlirdi. Amma bir-iki gün işlədikdən sonra gördüm ki, əslində çox yaxşıdır və belə deyim, biz bunu sosial şəbəkələrdə paylaşdıq və insanların diqqətin çox çəkdi. Yəni, hər kəs məni paylaşırdı, hər kəs mənim haqqımda yazırdı və hətta deyim ki, iyanələr belə olurdu, pul iyanələri edirdilər ki, məsələn, 20 manat sənə göndəririk, ehtiyacı olan yolda gördüyün insanlara o corabları bizim adımızdan ver. Və bunlar bizə çox dəstək oldu. Beləncinə biz bu işimizə davam etdirərək, mən karantin dövründə əlavə qazanc yeri tapdım və belə deyək, bu qazancla özümü keçindirərək dövlətə də yük olmamağa çalışdım və dövlətdən heç bir dəstək qəbul etmədim. Karantin dövründə Təbriz Əliyev özünə başqa bir gəlir sahəsi də tapıb. O, müxtəlif kəndlərdən şəhərə orqanik məhsullar gətirir və burada şəhər əhalisinə satır. Daha sonra mənim anam 190 manat üçün, yəni öz keçinməsi üçün 190 manat üçün dövlətə müraciət etdi və bizim xəbərimiz yox idi ki, bizim adımıza torpaq var. Bizə bir mesaj gəldi ki, sizin adımıza torpaq sahəsi var. Və biz araşdırdıq, gördük ki, həqiqətən də bizim adımıza torpaq sahəsi var. Nənəm vəfat etdikdən sonra bu torpaq sahələri anamın adına keçirəm. Biz bu torpağı tapdıqdan sonra başladıq o torpaqda əkin etdik. Yəni, o qədər bizim əkin təcrübəmiz yox idi. Kəndli insanlardan işçilər tapıb o torpaqlarda əkin etməyə başladıq. Əkin etdiyimiz malları sataraq biz oradan da qazanc əldə edə bildik və orada kəndli insanlarla söhbət edərək onların məhsulunu, məsələn, Bakıya gətirməyə təklif elədim. Bakıda gətirib onlayn və yaxud səyyar şəkildə satmaq. Biz bunu, belə deyim, bu qarpız mövsümü oldu, yemiş mövsümü oldu falan filan, onlarda biz o məhsulları Bakıya gətirib satdıq və sonra daha sonra isə biz digər rayonları kəşf elədik. Çünki bizim elə bir rayonlar var ki, bəziləri qarpızı ilə, bəzisi limonu ilə, balı ilə və yaxud bəhməzi ilə məşhur olan rayonlarımız, kəndlərimiz var. Və biz düşündük ki, yeni bir layihə, hətta bu artıq komanda bir şeydir, komanda qurmuşduq ki, yeni bir layihə ərsiyə gətirməliyik, kəndi gətir layihəsi ərsiyə gətirdik. Yəni, biz kəndlidə olan məhsulları daha ucuza alıb, burada gətirib üstünə pul qoyaraq şəhər cəmatına satırdıq. Həm, belə deyək, burada 3 qazanc var idi. Bir, bizim qazancımız var idi, 2, kəndlinin qazancı var idi, məhsul əlində qalmırdı. 3, şəhərdə yaşayan insanın qazancı var idi ki, daha orqanik mallar yiyir, daha belə deyim, sağlam qidalanır. Məsəl üçün, belə ballar var. Biz bunların onlayn satışını və belə deyək, səyyar satışını edirik. Və buradan da pul qazanırıq. Yəni, bu karantin dönəmində keçinməyə çalışırıq və bu uğurlu alınır. Həqiqətən insan istədiyi də yeni işlər, yeni tənbəllik etmədik də hətta deyim, yeni işlər tapa bilir, pul qazanma vasitələrini kəşf edə bilir. Yəni, buradan da mən, məsəl üçün, insanlara tövsiyəm odur ki, bu çətin dönəmlərdə dövlətin yetərincə problemi var. Dövlətdən nəyisə umursamasınlar, özləri yeni kəşflər etsinlər. Türkan Bəşir, Amerikanın səsi üçün.